kiraya pazarında da qiymət münasib deyildi, o da var. Yox, ümumi yəni mənzərəyə nəzər salanda biz baxırıq ki, tələbat çoxdur deyə. Bahadır, yəni maraqlanmısan? Tələbat artdıqca təbii ki, qiymət də artır. Bu adı ilə taksi tarifində də olsun. Yəni tələbat artırsa qiymət də artır. Bu avtomatik bir prosesdir. Qonağımız var, elə onunla bu barədə danışırıq. Əmlak pazarından danışırıq əziz dostlar. Əmlak eksperti Ülvi Əliyev bizlə bərabərdir. Ülvi bəy, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir olsun. Necə siz, əhvalınız necədir? Sağ olun, siz necəsiniz? Ekran qarşısında əyləşən bütün tamaşaçılarımızı salamlayıram. Xoş gözəl günlər arzulayıram. Çox sağ olun. Təşəkkür edirəm. Məncə əmlak işi ilə məşğul olanların əhvalı əladır. Niyə? Çünki qiymətlər artır. Qiymət artdıqca orada indi söhbət sizdən getmir. Ümumiyyətlə də bu işlə məşğul olanlar orada faiz dərəcəsi də təbii ki, artır. Söhbət sizdən getmir. Düşünsən ki, Gülbəy o faizlərdən faydalanmır. Nə bilmirəm, özü deyir. Özü desin bu arada. Necədir bazarda ümumi bu gün vəziyyət? Hal-hazırda vəziyyət qiymətlər getdikcə qalxır. Həm satış baxımında, həm kirayə baxımından. Kirayə baxımında sentyabr ayı daha da digər aylardan fərqli olur. Bu məlum məsələdir, tələbələr. Tələbələrin Bakına axını ilə bağlıdır. Yəni qiymətlər qalxır. Hal-hazırda tələbələr bir neçə ofislərə, şirkət əmlak ofislərinə yaxınlaşırlar. Biz də, sizlər də şahidsiniz ki, yazılıb kirayə mənzillər yoxdur ofisin qarşısında. Bəli, bəli, görmüşəm. Bu da ondan irəli gəlir ki, tələbələrin büdcəsi orta hesabla 500-600 manata qədər axtarılır. Bu da bazarda hal-hazırda yoxdur. Yəni 500-600 manata da kirayə mənzil tapılır. Şəhər daxilində çətindir. Şəhər daxilində çətindir. Deməli qiymətlər əməlli başlardır. Biraz kənarlardan bəli. Bəli, bəli. 500-600 manata əgər ev tapılmırsa, özü tapılanda şərtlər olur ki, sən tək oğlansansa və ya tələbə oğlanlarsa ev verməyəcəyik sizə. Niyə? Tamamilə doğru vurğuladınız. Hal-hazırda tələbələr, yəni xanımlarımıza, tələbə xanımlara, qızlara evlər verilir. Amma oğlanlara, bəylərə çox çətinliklə verilir. Çünki ev verirlər, kirayə verirlər. İki nəfər adı ilə götürülür, sonra gəlirlər ev sahibi, mülkiyyətçi, baxışlı, görürlər 5 nəfər, 6 nəfər içəridən adam çıxır. Və ondan əlavə təmizlik baxımından riayət etmirlər. Evə yaxşı baxmırlar. Evə yaxşı baxmırlar. İndi bu bütün bəylərə, oğlanlara aid deyil də. Bəli, hamısına aid deyil. Yəni statistika əsasən 70%-80%, yəni əziz bəylər, əziz oğlanlar, statistika belədir. İndi neynəsinləri? Gəliblər hardasa yaşamalıdırlar. Düzdür, indi onları da başa düşmək lazımdır. İstənilən halda tələbədə oxuyur, eləsi var, işləyir. Bütün bu prosesləri çatdırmaq lazımdır. Siz dediniz, mərkəzdə münasib qiymətə ev tapmaq çətinləşib. Onu da deyim ki, bir qədər mərkəzdən kənarda da qiymətlər elədir ki, elə demək olar şəhərlə eyni qiymətdən bir qədər fərqlənir. Məsələn, 100-200 manat fərqi ilə sən o qədər tıxaclı olmalısan. Məsələn, Xırdalan olsun, mas hazır olsun, Biləcəri olsun, bina açılıq mərkəzi tərəflə, bina tərəf olsun. O tərəflərdə yəni qiymət elə də aşağı deyil. Yəni iki otaq kirayə mənzil götürürlər. Yəni həm tələbə olmayan vətəndaşlarımızda, ev axtaranlarda onlar 400 manata, iki otaq yeni tikili binada 400 manata, Xırdalan ərzində 400 manata. Yəni bundan aşağı qiymətə ev tapmaq mümkün deyil. Bu aydakı vaxtı dəyişir. Bir türlü əməlli başda artırmış olunur da. Bəs bunu niyə bağlı, niyə bu qədər hazırda tutaq ki, bildik ki, tələbələrə görə? Amma ümumi qiymətdə də artırmış olunur axı. Ümumi qiymətdə artım hesab olunur. İlk növbədə, bu ilk səbəblərdən biri, müştəri sayı ev sayından deyərdim çoxdur. Çoxdur. Həm satışda, həm kirayədə. Nə qədər rezidenslər tikilir, çox binalar tikilir, amma bəs etmir. Çünki təhsilimizə üstünlük çox verilir. Tələbələrimiz statistika əsasən 5 il öncədən indi demək olar ki, faiz artımı çoxdur. Bu da təhsilimizə bəli oxumaq üçün gəlirlər. Həmişə 50% təşkil edirdisə 10 il bundan qaba, indi 90% təşkil edir. Bir təcrübəni də sizlə bölüşmək istəyirəm. Siz deyirsiniz tələbələr, hətta ətrafımda tanıdığım şəxslər var ki, məsələn, onlar Xırdalan, Sumqayıt ərazisindən şəhərə gəlirlər işləməyə. Hətta belə bir təcrübəni artıq sınırlar ki, iş yerlərinin yanında kirayə ev tuturlar ki, məsələn, elə gün olur ki, yorğun olurlar, o boyda məsafəni yenidən qət etməmək üçün. Yəni, evi ola-ola artıq kirayə tutanlar da var. Amma işinin yanına da kirayə ev. Bəli, hal-hazırda vəziyyət belədir. Biz şahid oluruq, neçə insanların işlə bağlı işləyən vətəndaşlarımız iş yerinə yaxın mənzil, kirayə mənzillər tuturlar. Məsələn, Sumqayıtda yaşayır. Bu adam səhər 8 tamamda yuxudan durub gəlmək istəyir, 2 saat vaxt tələb olunur. Probkadan, tıxacdan gəlib çıxa bilmir. Ona görə oranı 400 manata icarəyə verir, gəlir 100-150 manat, 200 manat üstünə artırır, yaxınından tutur, həm də rahatçılıq üçün.
Məsələn, abid vaxtı çıxdı, gəlir bir saat abidi var. Öz evində, naharını edir, qayıdır işinə. Yəni elə yol xərcləri ona bərabər, ona görə kirayə bir neçə nəfərlə bərabər qalırlar. Bəs, üzr istəyirəm, kirayədə yaşanan problemlər də var, etiraf eləyə. Çoxu müqavilərsiz. Birini dedik ki, evin səliqəli o səliqəsizliyi öz yerində. Amma bir də var ki, ciddi problemlər, əşyaların oğlanması. Müqavilərsizdir. Nə qədər adam müqavilə ilə bəyəm qalır? Çoxusu müqavilərsizdir. Elə sonra da o müqavilənin bədəlini ödəyənlər də var da. Məncə, müqavilə təsdiqləyəcək bunu. Məsələn, gəlirlər, müqavilərsiz ev götürürlər. Şəxsiyyət vəsiqəsində tələb etmirlər ev sahibləri, sonra çətinlik yaşayırlar. Şirkətlərə yaxınlaşıb əslində müqavilə, icarə müqaviləsi deyilən müqavilə imzalanmalıdır. Bəli, hər iki tərəf. Niyə görə müqavilə imzalanmırlar? Buna görə ödəniş eləməlidir. Ona görə 14% vergi ödəməlidirlər. O nöqtəyə nəzərdən qaçırlar, amma sonra bir problem yaşayırlar. Deyərdim, çox problem yaşayırlar. Məsələn, gəlib evi götürdülər. Qardaşımız düz vurğuladı. Məsələn, 400 manata, 500 manata kirayə ev götürdü. İçərisində əşyalar onun dəyərindən yuxarıdır. Gəlib götürürlər, sonradan bir ay pulun verirlər, yoxa çıxırlar. Nə də axtarışa verə bilmirlər ki, faiz ödəmirlər ev sahiblərin. O nöqtəyə nəzərdən çətinlik yaşanır. Sonra kommunal xərclərini ödəmirlər. Qaz, su, işıq yığılır. Sonradan da açarı qonşuya təhvil verilib gedirlər və çətinlik yaşayır ev sahibi. Və məhkəməyə də müraciət edə bilmək, çünki qanunsuz şəkildə bunu kirayə verir. Müqaviləsiz verir. Mən deyərdim ki, ən yaxşı halda əmlak şirkətləri ilə iş görsünlər və vergilərini də ödəsinlər. Müqavilə imzalayanlar bəs var, yəni... Bəli, var mı onların sayında? Var, artım var. Bir neçə il öncəyə görə indi artım var. Bundan bağlı bir çox mariflənmə olmalıdır da ki, daha çox müqavilə imzalasınlar. Bəli, tamamilə doğrudur. Əslində, müqaviləli olan evlərdə tam güvənilir olur. Yəni, nə müştəri də güvənli məsuliyyət hiss eləyir. Həm ev sahibi, həm də qalan kirayəçi. Ülvə, bir şey maraqlamaq sizinlə. Yaxın gələcəkdə kirayə evlər, satışda olan evlər, onların qiymətlərində mi bir fərq, artım, azalma, necə? Çünki sentyabr ayı daha çox kirayə vaxtdadır, satışla bağlı. Hər ikisi. Hər ikisi. Hər ikisində deyərdim ki, getdikcə daha da artım olacaq. Artım olacaq. Bəli. Ev alırsa indi alınır. Həm ev alırsa indi, yəqin ki, vətəndaşlarımız da görür. Şəhərin sentri nəzərdə tutulan Nərmanov nəzərdə tutulur. 28 may, sahil metrosu, gənclik metrosu, bu metro ətrafları qiymətlər deyərdim ki, çox qalxıb. Yəni, ilk göstəriciyə görə indi hal-hazırda qiymətlər yuxarıdır. Və düşmə ehtimalı da hələ ki yoxdur. Düşmə ehtimalı yoxdur. Çünki yatırım edənlərin sayı çoxdur. Günü-gündən gözəlləşən Azərbaycanımıza xaricdən nə qədər yatırımlar olunur. Həm xarici əcnəbi vətəndaşlar, həm öz vətəndaşlarımız artıq büdcəsini Azərbaycana yatırırlar və üstünlük verirlər ən çox mənzil alıb kirayə versinlər. Həm özləri üçün, həm də kirayə üçün, yəni əlverişli bir variant olduğu üçün Üzvə, daha çox hamını düşündürən bir sual da var idi. Biz əslində az öncə bunu cavablandırdıq. Kirayə müqaviləsinə əsasən əmlakçı 14% vergi ödəməlidir ümumi kirayə məbləğində. Düzdür, onu bəzən az göstərənlər də olur. Bunu tamaşaçılar xüsusilə soruşurlar, xüsusən soruşurlar da, zəng eləyənlər var, redaktorumuz bildirdi. Təxmini hesablasaq, o nə qədər məbləğ eləyir də? Tutaq ki, evi 500 manata verir kirayə, 14% onda nə qədər ödəmiş? Həm obyekt olsun, həm mənzil olsun. Nə qədər pul ödəməlidir müqavilə üçün? Müqavilə üçün? Müqavilə üçün əmlak komisyonu deyilən bir məsələ var. Məsələn, gəldiniz, ya vətəndaşlarımız, ya biz özümüz getdik, müraciət elədik əmlakçıya. Bizə ev lazımdır, götürmək istəyirik. Götürən adam 20% komisyonu ödəməlidir. Birinci komisyonu? Bəli, birinci ayın 20%-i. Evi verən şəxsi isə, mülkiyyətçi deyək də, 30% komisyonu. O dəyişir. Yəni, bu müqavilə üçün əslində daha tutarlıdır. Məsələn, 500 manata kirayə ev götürür və bundan yayınır ki, mən əmlakçıya pul verməyim. Amma əslində 20% komisyon 100 manat verib, daha da özün güvənli formada, yəni məsuliyyətli ev sahibi də, kirayəçi də məsuliyyətli ola bilirlər. Yəni, problem olanda da məhkəməyə rahat müraciət edir. 20% komisyon ödəyir, yəni götürən şəxs, mənzili götürən kirayə. Və hər ayda o 14% dediyimiz? Hər ay onu mülkiyyətçi ödəyir. O əslində aralandakı razılıqdan da ola bilər. Məsələn, evi biraz ucuz götürə bilər, deyər 14% öz üzərimə götürürəm, mən ödəyə bilərəm. Öz aralarında razılaşa bilərlər. Aynur az öncə dedi ki, bu mövzuda mariflənmə aparmaq lazımdır. Mariflənmə yox. Gərəkdir ki, həmin kirayə verən şəxs bir dəfə problemli üzləşsin, ondan sonra müqavilənin rahatlıqla imzalayacaq. Düşünürsən ki, deyir ki, daha yaxşı kirayəçi taparam. Məncə də, yox, yox, Aynur, o problemli üzləşməyə heç vaxt getməyəcək. Mən deyən variant daha işləkdir, inan ki. Soruşa bilərik, hə, Ülvi bəy? Məncə problemli üzləşən sonra o artıq müqavilənin bağlayacaq.